Mən Şükürov Əlmşah Nəsiboğlu, Bakı şəhər sakini, Məmmədova Xəzəngül Xəlil qızının etibarnamə üzrə səlahiyyətli nümayəndəsiyəm. Bildirirəm ki, Xəzəngül Məmmədovanın 2007-ci ildə Binəqədi bələdiyyəsindən qanun müvafiq qaydada aldığı 1000 kvadrat metr torpaq sahəsi üzərində seçicilərin hüquqlarını qorumalı olan millət vəkili deputat Adil Əliyev həmin torpaq sahəsini zəbt edərək öz başına Çıraq Palaza Şadlı Sarayını tikdirmişdir. Həmin Şadlı Sarayı bax budur. Bu yer isə Xəzəngül Məmmədovaya məxsus torpaq sahəsidir, hansı ki həmin torpaq sahəsinə dair bütün sənədləri deputat Adil Əliyev həmin 2014-cü ildən başlayaraq burada qanunsuz tikili aparandan sonra öz statusundan istifadə edib ləğviləşdirmiş və güya burada korrupsiyaya qarşı mübarizə baş idarəsinin binası tikildiyini göstərmişdir. Bu haqlı bir sual olunur. Bu Şadlıq Sarayı nə vaxtdan korrupsiyaya qarşı mübarizə baş idarəsinin binası sayılır? Deputat Adil Əliyev öz statusundan istifadə edib vətəndaşın mülkiyyətini alıb, bugünə qədər də biz bütün kütləvi informasiya vasitələri ilə bütün Respublikanın ali instansiyalarına şikayət eləmişik. Bugünə qədər də həmin şikayətə müsbət cavab verilməmişdir. Konkret Respublikanın cənab prezidentə, Azərbaycan Respublikasının prezidenti Möhtərəm İlham Əliyev cənablarına, birinci vitse-prezidentə, Milli Məclisin sədrinə və bütün digər instansiyalara müraciət eləmişik. Lakin bugünə qədər deputat Adil Əliyev barəsində tədbir görən yoxdur. Mən üzümü cənab prezidentə tuturam, möhtərəm cənab prezident, hörmətli ali baş komandan. Bizim sizdən başqa, bizim şikayətimizə baxan heç bir ümid yerimiz, pənahımız yoxdur. Xəzəngül Məmmədovanın mülkiyyətini məmur öz başınalığından qurtarın, xahiş edirik. Xəzəngül Məmmədovanın mülkiyyətini deputat Adil Əliyevdən alıb o mülkiyyətin onu qaytarılmasına göstəriş verəsin. Adil Əliyevin gördüyü seçkilər hüquqlarını qorunduğu əməlin biri budur. Vətəndaşın mülkiyyətini 100 illərlə onun əlində olanı verib bu yeri özdə vətəndaşdan alıb, bələdiyyədən alıb, sənədləşdirib qanun müvafiq qaydada gəlib qolu zorluyam, nə bilim, hansı qanun, heç bir məntiqə sığmır. Zəhd edib üstündə Şadlıq Sarayı tikdirib vətəndaşın pulunu vermir. Adil Əliyevin gördüyü əməl budur. Halbuki konstitusiyaya görə və qanunlara görə deputatın kommersiya fəaliyyətinə məşğul olmaq ixtiyarı yoxdur. Bu halaldır, vətəndaşın 1000 kvadrat metr torpaq sahəsi özdə qadının əlindən alıb, zəbt edib, üzərində şadlıq evi tikdirir. Halaldır bu. Vətəndaş o vaxtı 12 il bundan qabaq ona 500 minə dollara civarında ona pul ödəyib. Heç kim Azərbaycanda bilir ki, bu torpaq sahəsi Bakının ortasında 10 sot torpaq sahəsini heç kim elə bilə vermirlər. Adil Əliyevin qohumu, qaynanası, Abdullayeva Qətibə Məmməd qızının adına sənəcləsi, faktiki də bu obyekt Adil Əliyev.